sakit, mehriban qatil kimi tanınır. Uzun müddət ciddi əlamətlər, şikayətlər vermir. Amma heç olmasa başlanğıcda hepatiti yaxalaya bilsəz, diagnoz qoyulsa, vəziyyət dərinləşmədən və digər orqanlar zərər görmədən müalicə olunmaq mümkündür. Medisina az, hətta insanın özünün də hepatit olub olmadığını bəlli edəcək 7 əsas simptomu təqdim edir. Qızdırma və titrəmə. Orqanizm virusla mübarizə apardıqda hərarət qalxır, titrəmə, üşümə olur. Xüsusən də gecələr tərləmə artır. Hərarəti ölçdükdə isə elə də yüksək rəqəm göstərməyə bilər. Dəridə güclü qaşınma. Dəri səthində heç bir zədə, səpki və s. zahiri problem olmadan dayanmaq bilməyən qaşınma. Səbəbi qaraciyər bilirubin mübadiləsini saxlayır. Bilirubin artır. Bu da dəriyə qaşıntı verir. Tünd sidik. Hepatitdə sidik tündləşir. Tünd qəhvəyi, bulanıq rəng alır. Nəcisin rəngi. Nəcis isə əksinə, açıq rəng olur. Hətta ağarır. Dərinin və gözlərin dibinin saralması. Dəri, əllərin içi, göz bəbəyi saralır. İlkin mərhələdə bu sarılıq çox cüzi olur. Amma peşəkar həkim gözü ilə bu fərqi görəcək. Dad bilmə hissinin itməsi. Bu insanlar şirin, acı, turş kimi bəzi baza dadlarını hiss etmir. Yedikləri onlara dadsız gəlir. İştahsızlıq. Hepatitli insanın iştahı küsür, saatlarla acmır.